Real Interview'dasınız. Öten gün Azərbaycan Respublikasının prezidenti bəyan etdi ki, biz 101 il bundan əvvəl əlimizdən alınan Zəngəzura yenidən qayıdacağıq. Ermənistan tərəfi bunu qəbul etsə də, etməsə də. Ya xoşluqla, ya da zorla biz buna nail olacağıq. Elə bundan danışacağıq. Real Interview'nun qonağı isə Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Oruçdur. Xoş gördük Zahid müəllim. Salam, deyirəm sizə. Zahid müəllim, bununla bağlı prezident kifayət qədər dünənlər mesajlar verdi. Bununla bağlı sizin de fikirlərinizi almaq istəyirdik. 10 noyabr 3 dövlət arasındakı məlum razılaşmadan sonra möhtərəm cənab prezidentin siyasi leksiyonunu izləyən beynəlxalq və regional dairələr Zəngəzur dəhlizi ifadəsinin daha çox işləndiyini görməkdədirlər. Belə bir siyasi tədqiqat məkanında olanlar bu kontent analiz ifadələrinin mənasını yaxşı bilirlər. Hər bir yaranan yeni mövzu onun informasiya məkanında özünə nə boyda yer etməsini tədqiq eləyirlər. Və bu cəhətdən siz əgər 100 ilə baxmaq istəsəniz, görəcəksiniz ki, Zəngəzur diyarı, Zəngəzur mahalı bir coğrafiya kimi müəyyən bir tarixə, minillik tarixə malikdir. Ancaq onun indiki ölçü ilə, məhz cənab prezidentin dilində yer alan ifadə ilə işlənməsi son dövrün məhsuludur. O deməkdir ki, müharibədən sonra, daha doğrusu bizim qələbəmizdən sonra Prezident İlham Əliyev regiona və beynəlxalq aləmə verdiyi yeni mesajlar var. Hər kəs də bunu oxumağa, anlamağa, təhlil eləməyə, dərk eləməyə çalışır. Azərbaycan Respublikasının Prezidenti Zəngəzur dəhlizi deyərkən hansı coğrafiyanı, hansı ölçüdə hədəf eləyir? Biz ora qayıdacaq deyərkən ötən dəfə adada keçirilən beynəlxalq konfransda bəli, biz bunu silahlı olaraq, yəni məsələn, İrəvana dönüşümüzü həyata keçirməyəcəyik, tanklar üzərində olmayacaq, amma azərbaycanlıların ora dönüşü baş verəcəkdir. Belə demək mümkünsə, son 5 ayda erməni cəmiyyətində, onun siyasi hissəsində də, sadə vətəndaşlar tərəfindən də, xüsusilə də Zəngəzur, onların sünük dediyi əraziyə belə bir necə deyir, qorxulu günlər belə bir atmosferi yaşanmaqdadır. Və təsadüfü deyil ki, cənab prezidentin dünənki çıxışından sonra görünür situasiyanın nə qədər ağır olduğunu dərk edən erməni baş nazir bugün həmin deyilən o Sünik vilayətinə, Zəngəzur mahalına, o əraziyə gəlib. Və yeri gəlmişkən deyim ki, sizinlə danışdığımız anlarda orada səfər hələ heç özünün, belə demək mümkünsə, proqramını başlamayıb. Ancaq artıq insanlar arasında çox ciddi toqquşmaları olduğunu görmək mümkündür. Yəqin ki, sizin televiziyalarda ayrıca bununla bağlı kadrlar olacaqdır və vətəndaşlarımız görəcək ki, müharibənin gərginliyi həmin ərazidə daha çox ölçülür. Və demək olarsa, Zəngəzurdan başlanan o situasiya, o ictimai toqquşma sanki Ermənistanın bütün ərazilərində özünü göstərir. Elə bilin ki, bu ictimai nəbzin bir yoxlanmasıdır. Və ikinci nəzərlə biz ora baxanda görürük ki, ora toplaşanların mühüm bir hissəsi yaşı 25-35-40 arasında olan insanlardır. Yəni, gənc və orta yaşlı adamlardır. Paşinyan ilə xüsusilə də müharibə dövründə o adamları axtarırdı. Nədənsə onlar yalnız belə aksiyalarda, daxili siyasi müharibələrdə özlərini göstərirlər. Amma səngər üçün savaşda olmayıblar və fərariliyin yüksək faiz təşkil etdiyini möhtərəm cənab prezidentin dilindən biz həm müharibə zamanında, ondan sonraki dövrdə də erməni cəmiyyətinin daxil halı kimi vurğulanmış, deşitmişdik. Bir sözlə, yəni sualınıza birinci olaraq yəni yekun vursaq, onu deməliyik ki, burada hazırki reallıq ondan ibarətdir ki, erməni cəmiyyətini qorxudan gerçək, coğrafi, demografik, iqtisadi, geosiyasi və digər parametrlər üzrə səbəblər var. Biz yəqin ki, söhbətimizin gedişində o detallara toxunacağıq ki, nədən onlar narahatdırlar? Nə üçün hələ bizim gedib Zəngilanda, Laşında, yaxud Qubadlıda, bir lavasda o ərazi üzrə, o vahidlərdə hələ məskunlaşmadığımız bir təqdirdə, amma azərbaycanlıların adı, xofu bu dərəcədə qarabasmalar yaradır və erməni cəmiyyəti təzədən özünün 100 il əvvəlki, daha doğrusu 1915-ci il, 20-ci illər periodundakı o moda, o atmosferə daxil olubdur. Aha. Biz bayaq qeyd elədik Zəngəzurdakı, hazırdakı aksiyalarla bağlı. Sadəcə olaraq, bax, bununla bağlı fikirlərinizi öyrənmək istəyirdik. Nə də onları bu dərəcədə xofa salan?
Zeminar xan, birinci olarak deyim ki, həmin ərazi, bəzi statistik arayışlar cəmiyyətimiz üçün çox maraqlı olar. Biz indi artıq onun tarixi hissələrinə toxunmuruq. Dəfələrlə sizin efirinizdən də o barədə səslənib ki, Sovetlər Birliyinin yaranması, bolşeviklərin regiona özlərinin gətirdikləri planlar, əvvəlcə Azərbaycanın 1920-ci ildə tutulması və SSR-nin tərkib hissəsinə çevrilməsi, ardından Ermənistan və Zəngəzurun da o şəkildə iki yerə bölünməsi, faktiki olaraq Zəngilan, Qubadlı hissəsi, Laçın hissəsi, o yandan da indi onların Sünnik dediyi və onun da içərisində Gorus Qafan daxil ərazilər. Arayış odur ki, 4,5 min kvadrat kilometr ərazidir. Amma nəzərə alın ki, bayaq sadaladığımız bizim bu üç bölgə 6,000 kvadrat kilometrdən yuxarı ərazidir. İkinci tərəfdən vaxtı ilə Naxçıvanın Azərbaycandan məlum tarixi səbəblərdən uzaq düşməsi, coğrafi cəhətdən əlaqəmizin kəsilməsi fonunda nə qədər onlar sanki iki cinaha güc göstərirdilər və bir tərəfdən yəni Naxçıvana onların təsirləri və təzikləri müşahidə olunurdu. Digər tərəfdənsə, təbii ki, bu ərazilərdə onların yəni işğalçı qüvvələri yerləşmişdilər. İndi isə tamam əksinə bir fenomen baş verib. Yəni Naxçıvan öz gücünü göstərir. 5,5 min kvadrat kilometr ərazidir. Əgər Sünnik deyilən hissədə 100 minə qədər əhalinin statistik olaraq yaşadığı söylənilirsə, Naxçıvanda ümumi rəqəm 400 mindən artıqdır. O cümlədən həmin Muxtar Respublikada onun bir dövlətçilik atributları formalaşıbdır. Orada Azərbaycanın böyük ordusu var, mühüm silahları var. Amma eyni yəni bölgənin də iqtisadi imkanları və Türkiyənin əlaqələri fonunda indi Naxçıvan Azərbaycanla bir tərəfdən o arteriyalar üzrə birləşmək perspektivini meydana gətiribdir. O biri yandan Azərbaycanın gücünə çevrilib. Yəni zamanında bizdən müəyyən bir səbəbdən coğrafi o ayrılıq indi əksinə Ermənistanın 240 kilometrə qədər ki sərhədlər var Naxçıvanla sanki o sərhəd boyunca özünün təsirini eləyir. Bu bizim deməli işğaldan azad olunmuş torpaqlarda da. Hələ ki Azərbaycanın sərhəd qüvvələri, yəni bu da 600 kvadrat daha doğrusu 600 kilometrdən yuxarıdır. Bu isə öz özlüyündə orada yerləşən hərbi qüvvələrimiz, yəni istər ordumuz, istərsə də sərhəd qüvvələri, onlar da yetərincə müasir silahlara malikdirlər. Belə olan təqdirdə həmin ərazidə təsərrüfat fəaliyyəti, insanların yaşaması, hakimiyyətlə münasibətləri, savaşın məğlubiyyətinin acılarını necə paylaşmaq, bölüşmək situasiyası o cümlədən xüsusilə həmin ərazidən 10 noyabrdan sonra dəhlizin keçəcəyinin bəyan edilməsi və ilk danışıqların aparılması, bu fonda İranın da həmin sərhədinin bir addımlığında olması sanki bir neçə dövlətin maraqlarının strateji görüşdüyü, paylaşdığı, müəyyən mənada indi keçmişdə toqquşduğu, indi isə uzlaşma bir nöqtəsinə çevrilibdir. Bax, ona görə də Paşinyanı bu cür daşqalaq eləyərək qarşılayırlar, küçə toqquşmalarınla, ağır iddiamlarla, şuarlarla müşayiət olunan bir formada qarşılayırlar ona görə ki, onlar hiss edirlər ki, deyəsən, Ermənistanın gələcəkdə azərbaycanlaşması, türkləşməsi baş verə bilər. Bilirsiniz, Simnari xanım, politologiyada, geopolitikada ümumiyyətlə məşhur bir termin var. Bir ölkənin nüfuzu onun coğrafiyasından böyük olursa, o bir güc sahibi sayılır. İndi artıq müharibədə qalibiyyət bizə imkan verib ki, Azərbaycanın onun liderinin kölgəsi İrəvana, o cümlədən Zəngəzura düşsün. Siz görürsünüz onların o təsərrüfat fəaliyyətindən məşğul olanlar ki, keçmişdə o ərazilərdən gembol bəhrələniblər. İndi hər dəfə müxtəlif kanallara müsahibələrində deyirlər ki, Azərbaycan qalib gəlib, İlham Əliyev bu savaşı udub, indi onların hərbi qüvvələri var, biz gözümüzü açırıq, hər gün səhər-səhər oyananda görürük ki, onlar dünənəcən bizim nəzarətimizdə olan yerdədirlər. Yəni, əslində işğal eləmiş, edilmiş ərazi, onların işğal etdiyi ərazilərdədirlər. Beləliklə, biz bu situasiyaya bütövlükdə şərh verəndə Cənab Prezidentin qarşıya qoyduğu hədəflər çox stratejidir. Ona görə də dünən Hacı Qabul rayonundan verilən mesaj ondan ibarət idi ki, Azərbaycan bu ərazilərə dönəcəkdir. O deməkdir ki,
işğaldan sonraki dönemdə ölkəmizin hərbi, iqtisadi, siyasi, regional gücünün artması fonunda həmin bəyanatın şərtlərinin icrası artıq Ermənistan üzərində məcburi bir qüvvəyə malikdir. Yəqin ki, söhbətimizin növbəti sualınızda mən ona toxunacağım. Çünki bu bəyanatdır, bəlkə onun hüquqi gücü bir qədər fərqlidir. Onun beynəlxalq legitimliyi baxımından çoxları deyir ki, bu sülh sazişi deyil, sülh müqaviləsi deyil. Bununla mən bilirsiniz ki, o sual deməli Denis Sammut, Britaniyanın Links təşkilatının rəhbəri tərəfindən verilmişdi. O soruşmuşdu ki, cənab prezident, siz istərdinizmi ki, 10 noyabr sənədi beynəlxalq aləmdə müxtəlif, yəni qurumlar tərəfindən təsdiq olunsun? Ölkə rəhbərinin cavabı yetərincə samballı idi. O qeyd etdi ki, yəni Azərbaycan bunu artıq praktik olaraq həyata keçirir. Yəni bildiyiniz kimi o 3 rayonun boşaldılması, ondan sonraki digər tədbirlər sizə bəllidir. Həmçinin Türkiyə qüvvələrinin gəlib Rusiya ilə birgə monitoring işlərinin həyata keçirməsi. Amma ən başlıca məsələ odur ki, ermənilər ki, tarixdə Sevr müqaviləsindən başlayaraq müxtəlif sənədləri ki, gündəmə gətirirdilər, onların 100 illiyi ilə bağlı ki, hansılarsa qüvvəsindən düşsün, Türkiyəyə qarşı ərazi iddialarında bulunsunlar və s. İndi Azərbaycan öz şərtlərini diktə eləyir. Belə demək mümkünsə, müharibədə udmağın üstünlüyü qarşı tərəf üçünsə məğlubiyyətin, bax, necə deyirlər, özünə məxsus tərəfləri bundan ibarətdir. Hesab edirik ki, Azərbaycanın Zəngəzura və Türkiyənin də o regiondan gəlişi, Rusiyanın da burada müəyyən bir yəni zaman çərçivəsində neytrallıq və Qafqazdakı özünün tarixdəki o mövcud olan ayrı-ayrı zamanlardakı səhvlərin aradan qaldırılması, müəyyən qədər neytrallıq mövqeyini sərgiləməsi fonunda çox realdır ki, dəmir yol xətləri işləyəcək, tranzit məkanı açılacaqdır. Və bu çox mümkündür ki, bəlkə də bir ya iki hakimiyyətin bu və ya digər devrilməsi ilə müşahidə olunacaq. Amma faktik olaraq erməni cəmiyyəti nə qədərdir ki, ayrı-ayrı qüvvələr əvəz çıxma, revanşizm mövqeyindən danışsalar da, onların belə bir imkanı sadəcə mövcud deyil. Əksinə, xalq 10 noyabr sənədini, müharibənin yəni yekunlarını, nəticələrini qəbul eləyibdir. Əks halda dünya tarixində belə bir hadisə yoxdur ki, onların Ali Başkomandanı başnazirləridir. Yəni, savaşı uduza və hakimiyyətdə də qala. Amma görürsünüz ki, üstündən 5 aydan artıq vaxt keçib hələ yerindədir. O deməkdir ki, erməni cəmiyyəti başa düşür ki, bu savaşın nəticələrini təftiş edib onu geriyə döndərmək mümkün deyil. Başqa bir yeni səhvi açmaq qeyri-realdır. Faktik olaraq, sadəcə haradasa bir atılacaq güllə onların özünə qarşı bir qətl aktı olardı. Ona görə də mən hesab edirəm ki, Azərbaycanın artıq dövlət proqramında Zəngəzur fenomeninin meydana çıxması həqiqətən də o anlama gəlir ki, biz bir tərəfdən qətiyyən regionda yeni bir işğalçılıq siyasəti iddiasında deyilik. Azərbaycan ötən 10 illər ərzində daim o beynəlxalq prinsiplər dardıcılı olub. Region 90-cı illərin məlum işğal reallığına görə tıkanıb qalmışdı. Faktiki olaraq bir tərəfli işləyirdi. Yalnız Gürcüstan dəhlizi ilə bu proses real deyildi və yeri gəlmişkən bəlkə rəsmi Tbilisi'nin də müəyyən dairələri narahatmışlar ki, Azərbaycanın əgər daha diversifikasiya olunmuş yeni yolları yaranacaqsa, Gürcüstanın əhəmiyyəti bu və ya digər formada azala bilər. Ona da aydınlıq gətirildi elə həmin tədbirdə ki, görüş olacaqdır və bu məsələdə problemlər yoxdur. O yüzdən İranın burada müsbət mövqeyi halında Rusiyanın, yəni Türkiyə ilə əlaqələrini və yeni tranzit dəhlizlərini meydana çıxdığı şəraitdə Azərbaycan həmin tarixi torpaqları üzərində yenidən nüfuz qazanır, təsir imkanları qazanır və demoqrafik üstünlüklər, dediyimiz o iqtisadi güclər o situasiyanı yarada bilər ki, bilirsiniz, yəni müharibə yalnız tək silahla aparılmıraq. Təbii ki. 10 noyabra qədər tankla topla, daha doğrusu indi bu bir obrazlı sözdür, əslində tankların, topların rolundan daha çox Azərbaycan ordusunun digər parametrdə gücü özünü göstərdi. Eyni zamanda 10 noyabr, 1 dekabr dövründə hərbi diplomatik xətt 1 dekabrdan sonra cənab prezidentin
o bölgəyə böyük qayıdışı özündə ifadə edən tədbirləri artıq müharibənin bir hissəsidir sanki. Bunu iqtisadi, sosial, siyasi, yenə də diplomatik, informativ savaş saya bilərsiniz. Biz nə edirik? Simlərə xanım, müqayisə eləmək olar. Biz nə edirik? Onlar nə edirlər? Biz, Cənab Prezidentin dilindən dinlə eşitdik, Şuşaya gedən o qələbə yolunun bilavasitə həyata keçirilməsindən danışırıq. Ağdam, Xankəndi, daha doğrusu Bərdə, Ağdam və Ağdamdan əslində, yəni Xankəndinə gedə biləcək yolların bərpası üçün düşünülür. Xoradizdən Zəngilan və oradan da həmin o məlum Zəngəzur dəhlizi və Naxçıvan oradan da Türkiyə gedən yollar üzərində əməliyyat gedir. Yəni, istənilən bir məkana tarixən də belə olub. Orada gedib əhalinin yaşaması üçün, oranın tam belə deyək ki, insanlarla tutulması üçün, məskunlaşması üçün vətənin gerçək vətən, əslində yenə də vətəndir, amma insan yaşayanda o daha da abaddır, da, elə deyilmi? O cəhətdən biz görürük ki, Cənab Prezident tərəfindən bu qayıdışın belə deyək, proqramı cızılıb və yenə həmin o konfransdan bir misal da gətirmək istəyirəm, çox bəyəndiyimiz bir ifadə işləndi orada, suverenlik cədvəli. Cənab Prezidentin stratejisi Azərbaycanın suverenliyinin elə bilin ardıcıl bir-bir o cədvəli var. Onlar gecələşməkdədir. Yollar, havalimanları, ondan sonra üçüncü mərhələdə su və enerji, daha doğrusu elektrik enerjisi təchizatı və bundan sonra artıq gördüyünüz kimi qeyd olundu ki, istər Ağdamda, istərsə də Zəngilanda konkret ərazilərə insanlarımız qayıdacaqdır və Cənab Prezidentin nitqini 10 illərdir izləyən bir insan kimi deyə bilərəm, yəqin millətimiz də bu mövqədə şərikdir. Mən gecə-gündüz keçmiş köçkünlərin dönüşü üçün düşünürəm ki, biz bunu hansı formada necə reallaşdıracağıq terminin ifadəsini, yəni onun məna ölçüsünü buna qədərki dövrdə biz eşitməmişdik. Bu deməkdir ki, ölkə rəhbərinin bütün daxili dünyasını, yəni onun idarəçilik siyasətinin əsasını, onun fəlsəfəsini əsas ideallarını, hədəflərini məhz bu məsələ təşkil edir. Ona görə də sözün yəni həqqi mənasında biz çox taliyə yüklü bir dövrü yaşayırıq. Bu mənzərəni, deyək ki, sentyabrın 26-sına qədər ağla gətirmək mümkün deyildi. İndi biz o situasiyanı görürük ki, 90-cı illərdəki həmin aksiya meydanlarıyla elə bilin ki, yerlər dəyişib, rollar dəyişibdir. Amma biz isə ayrı bir Azərbaycanlıq. Yəni, indi o aksiyalar meydanı, oradakı durum, oradakı toquşmalar Azərbaycanda isə sabit bir baxış, strateji bir məsələyə münasibət. Çox sağ olun, Zahid müəllim. Təşəkkür edirik ki, suallarımıza cavablandırdınız. Siz sağ olun. Biz Prezidentin Zəngəzurla bağlı verdiyi mesajları müzakirə etdik. Təbii ki, Real İntervyunun qonağı isə Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Orucu idi.